ata eve gelirem. El obaya haray sal. Həyətin qapısını açıq saxla tay batay. Biraz da qaldır göyə divardakı bayrağı. Bayrağın tərpənməsi duşa gətsin hər kəsi. Sən də biraz möhkəm ol, qurban olum, qəm yemə. Amandır bu xəbəri anama birdən demə. Deyixılıb azacıq, əl əyağını cızıb. Ona görə komandir uşağı evə yazıb. Ya da de ki, sürüşüb, qolu çıxıb. Ya da de ki, darıxıb, sizin üçün darıxıb. Anam dözməz, bu xəbərə kimsə qəfildən desə, ona görə nə olar, sən özündür, necəsə. Salam, ata, bu da mən, görüşmürdük, haçandı. Quzu bala dediyin indi bir qəhrəmandı. Cəmaat mərdliyimdən hələ çox danışacaq. Eşitdikcə kədərin sevincə qarışacaq. İndi son dəfə qucaqlaşaq, gedirəm. Qulağıma pıçıldı. De ki, oğlum, səninlə fəxr edirəm. Əlvida, bütün evin yükünü çəkən adam. Bir oğul tabutuna gücü yetməyən adam.